إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ondan sonra gələn hədisdə Ənəs İbn Məlik radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve səlləm xəstə halında idi, xəstə idi və o xəstə halında deyirdi ki, Ərhaməkum, Ərhaməkum, yəni qohumlarınız, qohumlarınız. Yəni hətta xəstə halında belə yəni qohumları tövsiyə edirdi. Tövsiyə edirdi ki, qohumlarla əlaqəni birləşdirin. Yəni qohumluq əlaqələrini birləşdirin. Bu da qohumluq əlaqələrinin əhəmiyyətini bildirir.